Salam dəyərli izləyicilərim, Sada Sözə dəyər verən dostlarım, sizinlə mən Fariz Mehdiyev. Bugün mənim YouTube kanalımda 66.300 abunəçi var. 17 fevral 2020-ci ildən etibarən kanalımda sizlərlə maraqlı bir oyun keçirəcəm. Həm maraqlı, həm də sizlərə qazandıracaq bir oyun. Mən sizlər üçün bir video seçirəm. 17 fevral 2020-ci ildən etibarən kimlər o videoya rəy yazsa və abunə olsa, adları qeyd edirəm. Abunəçi sayı 70.000 olduğu gün YouTube kanalımda canlı yayımda adları qutuya daxil edirəm və qarışdırıram. Kimin adı birinci çıxsa $100 hədiyyə edəcəm. Paylaşacağım video Aşıq Zülfiyə, Oyan qardaşım.